Salam əleykum dəyərli müştərilər. Sizə gözəl bir dənə mənzil çıxartdım satışa. Xırdalan şəhərində tam prospektdə, Heydər Parkına yaxın, kristal bir yaşayış kompleksinə yaxın bir yerdə yerləşir. Təzə bazara yaxın, köhnə bazarla tam üzbəyüz. Kupçalı çıxarışı var. İndidən deyim, qeydiyyatda heç kəs yoxdur. Al yaşa evdir. Gözəl bir mənzil çıxartmışam. 3 otağa düzəlmə, tam əşyaları təzə. Bu belə bir gözəl ev. Gördüyünüz kimi 72 kvadrat. Dolu əşyalı satılır. Bir iki şey götürüləcək. Yəni 99% əşya qalacaq. Gördüyünüz kimi bura gözəl bizim qonaq otağımızdır. Gəlin sizə girişi təqdim edeyim. Gördüyünüz kimi bura girişimizdir. Dəhliz hissəsidir. Sağda belə gözəl mətbəximiz yerləşir. Geniş şəbəkə qapılarla yığılıb addenli oturmağa yeri də var. Və burada gözəl bizim gördüyünüz kimi kladovka kimi güzgüsü yığılıb və çox geniş sanuzeri var, elə bir otaqdır. Mənzilimizi tam burada yataq otağını göstərdim sizə. Gördüyünüz bütün əşyalar hamısı qalacaq. Bura bizim geniş mətbəx yataq otağımız. 3 otağa yığılma və gəl tam şəkildə görsə də burada yataq otağımızı da. Və burada da gözəl dediniz ki, uşaq otağımız tam prospektə baxır. Evimiz yolun kənarı. Qiymət olaraq 130 min manat real alıcıya endirimimiz olacaq. Vaxtınıza görə təşəkkürlər. Sizin də belə gözəl evləriniz varsa, nömrə ilə əlaqə saxlayın. Gələk satışa kömək eləyək. Sağ olun.